Sonradan deyələrik ki, bizim <laughs> şəhər hazır işdəmir. Amma korona virusu görsədə tapdıla. Qardaş, <laughs> deməli, bildiyimiz kimi dünyanın hər bir yerində, bəli, korona virusu ya ailətdir, təbii idi. Amma hal-hazırda iki dövlətdə öldürücü gücə sahibdir. Biri Çindir, biri də İrandır. Bunun da ki bir siyasi gəlişməsi var ona görədir. Amma ümumiyyətlə mən qorxmuram, heç kimə də qorxmağı tövsiyə eləmirəm. Mən bilirsiniz nələrdən və hökumətlərdən qorxuram. Mən təhsilimizi məhv edən Övladlarımıza təhsil verməyən müəllimlərdən qorxuram. Mən rüşvətxor və xalqımızdan, millətimizdən rüşvət alan məmurdandan qorxuram. Çünki çünki koronavirus real götürsək bir tək fərd olaraq məni məhv eləyəcək. Amma sadaladığım o tip insanlar Azərbaycanın gələcəyini məhv eləyirlər. Hər, hər zaman gənclərə deyirik ki, məktəbdə e, məsələn böylərdən, ondan sonra Cəmiyyətdə böyüklərdən, hər hansı bir vəzifə tutan insanlardan nümunə götürün reallıq göz qabağında. E, rəhbər vəzifə tutan insanları demək olar çoxluq olaraq gənclərə öyrənək deyirik ki, onlardan nümunə götürün. O insanlar bu günlərim görün nə işlərlə məşğuldur. Gənclər onlardan nə cür nümunə götürsün. Hansı yöndə nümunə götürsün? Yəni onların nümunə olacaq hansı əməlləri var ki, gənclər ondan nümunə götürsün. Təbii ki, nümunə ola biləcək insanlarımız çoxdur, amma onlar da hal-hazırda cəmiyyətdə aktiv deyillər. Hal-hazırda cəmiyyət çində deyillər. Ə, e, bəs necə? Bax, gələcəkdə, bundan sonraki seçkilərə qatılarsınız yoxsa dağılğınız yandı mı? <laughs> yox ya, qardaş. Biz hər şey qatılacağıq bu seçkilərə. İnşallah, yəni bu gün qatıl, bu dəfə, bu dəfəkində qatıldığımız kimi bundan sonra da daha aktiv şəkildə, daha professional şəkildə biz bu seçkilərə qatılacağıq Allahın köməyiylə. İnşallah növbəti dəfə Bu şeylərlə qarşılaşmırıq. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.